nəqliyyat vasitələrindən məhz motosikletlərdə sərnişin daşımaları üçün xüsusi qaydalar mövcuddur ki, onlardan biri də dəbilqələrin mütləq şəkildə istifadə edilməsi və dəbilqədən istifadə etməməyi hansı təhlükələrə yol aça bilər. Sərnişin olub ki, dəbilqə taxmaq istəməyib, onda mən yola çıxmamışım. Mütləqdir ki, dəbilqəsi olmalıdır. Hər hansısa bir təhlükə olarsa, xəsarət almamağınızla bağlı mütləqdir. Dəbilqədən düzgün istifadə qaydaları da mütləqdir. Çünki bu hər hansı papaq və ya bəzək əşyası deyil. Sürücü və sərnişinin təhlükəsizliyi üçün vacib olan qoruyucu vasitədir. Ucuz kasklarda zərbəyə davamlılıq demək olar ki, 10%-ə bərabərdir. Dəbilqələri bağlamadıqlarına görə, baxın, bunların burada bağlama yerləri var. Bunu bağlamadıqları üçün dəbilqə başdan rahatçılıqla çıxa bilir hər hansısa bir zərbədə. Bəs maraqlıdır, dəbilqəsiz sərnişin daşımalara görə məsuliyyət kimin üzərinə düşür? Motosikletdə bilirsiniz də, indi heç kim özündən dəbilqə daşımır. Ona görə də kimsə motosikletin sərnişini olursa, onu dəbilqə ilə motosikletin sürücüsü təmin etməlidir. Motosikletdə sürücü üçün dəbilqə həmişə mütləq olmalıdır. Sürücü dəbilqədə olsa belə, sərnişin dəbilqəsizdirsə, hər ikisinə cərimə mexanizmi tətbiq edilir. Sürücü 40, sərnişin isə 30 manat məbləğində cərimələnir. Qanunvericilikdə bu yeganə istisna haldır ki, sürücü sərnişinin daşınmasına görə məsuliyyətə cəlb olunur. Nigar Babayeva, Sədrəddin Mirzəyev, Telesər.